Salam uşaqlar, gəlin bugün Landau 1.3 başlığındakı suallarımıza baxaq. Başlayaq birinci sualımızdan. Nə deyir bizə? Deyir ki, cismin yer dəyişməsinin proyeksiyasının zamana asıllıq qrafiki verilmişdir. Hansı qrafik bu cismə təsir edən qüvvələrin əvəzləyicisinin proyeksiyasının zamana asıllığına uyğundur? Deməli uşaqlar, ST, yəni yer dəyişmə zaman, XT, yəni koordinat zaman qrafiklərindən qüvvə, təcrə, keçid edəndə qaydamız necədir? Gördüyünüz kimi bu qrafiklər nəyə oxşuyur? Parabolaya. Mən bu parabolanın birinci qollarını tamamlayıram. Əgər tamamladığım parabolanın qolları aşağıdırsa, təcil qüvvə aşağıdan sabit olacaq. Yox, əgər yuxarı doğru istiqamətdə yönəlibsə, onda yuxarıdan sabit olacaq. Gəlin dediyimi indi göstərim sizin üçün. Baxın, burada diqqət edirik indi. Parabolanın qolunu tamamladım birinci hissədə. Gördüyünüz kimi necə oldu? Aşağı. Deməli, qüvvə aşağıdan nə olacaq? Yəni, zaman oxundan aşağıda sabit olacaq. A ola bilməz, D ola bilməz, B ola bilməz, ya C'dir, ya da Y'dir. İndi ikinci hissədə baxırıq ki, bizim yolumuz, yer dəyişməmiz sabitdir. Bu nə vaxt müşahidə olunur? Bu cisim sükunətdə olanda, yəni hərəkət etmədikdə. Ona görə əlbəttə ki, hərəkətə xas bütün kəmiyyətlər qüvvədir, təcildir, həmçinin bir digər tərəfdən impulsdur, sürətdir. Hamısı nə olacaq? Sıfır olacaq. Ona görə Y də ödənir, C də ödənir. İndi keçdik sonuncu hissəmizə. Sonuncu hissədə yenə qolları tamamlayıram. Baxın, parabolanın qolunu tamamladım. Gördüyünüz kimi qollar aşağıdır. Ona görə qüvvə, təcil yenə nə olacaq? Zaman oxunan aşağıda sabit. Yəni cavabımız da hansı variantdır? Y variantı. İndi gəlin keçək baxaq ikinci sualımıza. İkinci sualda nə deyir bizə? Deyir ki, sükunətdəki maddi nöqtəyə 4 qüvvə təsir edir. Əvəzləyici qüvvə hansı istiqamətdə yönəlir uşaqlar? Biz demişdik ki, əgər bir vektor ya X oxu ya da Y oxu üzrə yönəlmirsə, onu dərhal X və Y oxu üzrə toplananlara yaxud proyeksiyalarına ayırıb yazmalıyıq. İndi məsələn, F1 gördüyünüz kimi X oxu boyunca yönəlib və bir digər tərəfdən necə yönəlib? Sağa doğru və bir digər tərəfdən neçə dama yönəlib? Gördüyünüz kimi 2 dama. Onda baxın, sağa doğru bir vektor çəkirəm və ora 2 dama yönəldiyi üçün sadəlik naminə də hər damanı 1 qəbul etdiyi üçün yazıram elə 2. İndi bir digər tərəfdən uşaqlar F2 necə yönəlib? Baxın, F2 isə yönəlib aşağı doğru, yəni gördüyünüz kimi yenə Y oxu boyunca yönələn vektorlardandır. Onu da proyeksiyasına ayırmağa ehtiyac yoxdur. Və aşağı doğru neçə dama yönəlib? 3 dama. Ona görə gəlin bax, aşağı 3 yazdıq. İndi baxıram F4-ə. F4 görürük ki, əyri-xəttli vektordur. Yəni ya X oxu üzrə yönəlməyib, ya da Y oxu üzrə yönəlməyib. Onu dərhal proyeksiyalarına ayırıram. Deməli, bu olacaq, baxın, bizim F4-ün X oxu üzrə toplananı, daha doğrusu bağışlayın, Y oxu üzrə toplananı. Bu isə olacaq nə? X oxu üzrə toplananı. İndi X oxu üzrə gördüyünüz kimi sağa doğru yönəldi, özü də neçə dama? 1 dama. Ona görə yazıram bura 2 plus 1. Y oxu üzrə necə yönəldi? Yuxarı doğru, özü də neçə dama? Yenə 1 dama. Ona görə yuxarı doğru bir vektor çəkilir və 1 yazırıq. İndi keçdik eyni qaydada F3 proyeksiyasını ayırmağa. Uşaqlar, F3-də gördüyünüz kimi əyri-xəttli vektordur. Dərhal test proyeksiyalarına ayırıram. Bu olacaq F3-ün Y oxu üzrə proyeksiyası. Bu da X oxu üzrə proyeksiyası. İndi Y oxu üzrə proyeksiyası gördüyünüz kimi necə yönəldi? Yuxarı. Və neçə dama yönəldi? Yuxarı 2 dama. Bir digər tərəfdən X oxu üzrə proyeksiyası necə yönəldi? Sola doğru və neçə dama yönəldi? Gördüyünüz kimi 2 dama. İndi uşaqlar, baxın, bunu gəlin biz sadələşdirək. Deməli, yuxarı yönələn oldu neçə? 3. Bu şəkildə göstərirəm. Bir digər tərəfdən aşağı doğru yönələndə neçə oldu? 3 oldu. Bir digər tərəfdən sola doğru yönələn neçədir? Baxırıq ki, 2-dir. Sağa doğru yönələn artıq bizim qüvvələrimizin ümumi cəm qiyməti neçədir? 3-dür. İndi yuxarı və aşağı bir-birinə kompensasiya etdi. Bunun əvəzləyicisi bizə nə verəcək? Əlbəttə ki, 0. Çünki biz bilirik ki, əks istiqamətli qüvvələr çıxılır, əvəzləyicisi və nəyə bərabər olacaq? Təbii ki, qiymətlər də eynidirsə 0-a bərabər olacaq. İndi sağa doğru 3-dür, sola doğru 2-dir. Əlbəttə ki, bunlar da yenə əks istiqamətidir. Əvəzləyici çıxılaraq tapılacaq və çıxıldı, əlbəttə ki, necə yönəlməlidir? Böyük istiqamətində. Böyük də təbii ki, hansıdır? 3. Onda deməli, yekun baxın, mənim bu 4 qüvvəmin əvəzləyicisi necə yönəlibmiş? F1 istiqamətində. O da hansı variantı verilib bizim üçün? A variantında verilib. İndi gəlin keçək baxaq 3-cü sualımıza. 3-cü sualda nə deyir uşaqlar? Deyir ki, F1 8 newtondur və onun qolu 0,4 metrdir. F3 4 newtondur, onun qolu 0,2 metr. Bir digər tərəf ki, F2-nin qolu verib 0,2 metr, amma F2 qüvvəsinin qiymətini bizdən soruşur. Biz demişdik ki, uşaqlar, məsələnin şərtində
tarazlıq sözü varsa, mütləq və mütləq şəkildə momentlərin qaydası ödənməlidir. Momentlər qaydası nə idi? Sistemin saat əqrəbi istiqamətində fırladan qüvvələrin yaratdığı momentlərin cəmi saat əqrəbi istiqamətində fırladan qüvvələrin yaratdığı momentlərin cəminə bərabər olmalıdır. İndi diqqət edin. Gəlin baxaq burada. Baxıram ki, F3 necədir? Dayaqdan sağda. Bunda sistemi necə fırladır? Sola doğru. İndi sola deyəndə burada əslində nəzərdə tutduğumuz saat əqrəbinin əksidir. Burada daha belə necə deyim, sadə şəkildə öyrənmək üçün sol, sağ bu şəkildə ifadə edirəm. Ondan sonra onsuz da biz görürük. Saat əqrəbi istiqamətində fırladanlar hansıdır? Saat əqrəbinin əksi istiqamətində fırladanlar hansıdır? Biz onu tapacağıq. İlkin mərhələdə sadəcə belə baxaq. Deməli baxırıq. F3 necədir? Yeni qeyd edirəm. Dayaqdan sağdadır. Bunda sistemi necə fırladacaq? Sola doğru. Bir digər tərəfdən F1-ə baxırıq. F1 dayaqdan artıq baxıram ki, soldadır. Bunda sağa doğru fırladır. Eyni şəkildə F2 dayaqdan baxıram ki, yenə soldadır. Sağa doğru nə edəcək? Fırladacaq. İndi uşaqlar baxaq burada diqqət edək. Saat əqrəbi istiqamətində olanlar hansıdır? Baxaq, yazaq. Saat əqrəbi, deməli istiqamətində olanlar baxıram ki, 1 F2-dir, bir də F3-dür. Onda yazaq. Deməli F2 və F3. İndi saat əqrəbinin əksi olanlar hansıdır? Əlbəttə ki, o yalnız F1-dir. İndi uşaqlar, baxın, bu qüvvələrin yaratdığı momentlər bir-birinə bərabər olmalıdır. Yəni, F2-nin yaratdığı momentlə F3-ün yaratdığı momentin cəmi F2 vurulsun D2 plus F3 vurulsun D3 bərabər olmalıdır F1 D1-ə. İndi gəlin bütün qiymətləri yerinə qoyub hesablayaq. F2-ni verib neçə? F2-ni verməyib tapmalıyıq. D2-miz neçə idi? 0,2. F3-ü verib neçə? 4. D3 neçədir? 0,2. F1-imiz deməli 8-dir. D1-imiz də 0,4-dür. Onda buradan uşaqlar deməli 0,2 F2 plus 0,8 bərabər olacaq 3,2. İndi 0,2 F2 bərabərdir. 3,2-dən 0,8-i çıxırıq. Edəcək neçə? Təbii ki, 2,4. Buradan da onda tapanda gəlin elə hər tərəfə 10-a vuraq. 2F2 bərabərdir 24-ə. F2 də bərabər oldu nəyə? 12 Newtona. Deməli, F2 qüvvəsi 12 Newton imiş. O da bizə C variantında verilib. İndi keçək baxaq 4-cü sualımıza. Biraz sürüşdürək. Deməli, 4-də nə deyir bizim üçün uşaqlar? Deyir ki, şəkildə göstərilmiş bir cilt çubuğu hansı nöqtədən asdıqda o həmin vəziyyətdə dayanıqlı tarazlıqda olar. Bununla bağlı bizim bir qaydamız var idi. Birinci nəyi tapmalıyım? Həndəsi mərkəzi, yaxud kütlə mərkəzini. Uşaqlar, bizim burada baxırıq ki, kütlə mərkəzimiz, baxın, bu mərkəz nöqtə 3 nöqtəsidir. İndi demişdik ki, fırlanma oxu ilə kütlə mərkəzi üst-üstə düşəndə bu fərqsiz tarazlıqdır. Yəni, məndən fərqsiz tarazlığı sorursaydı, cavab 3 olacaqdı. Əgər fırlanma oxu kütlə mərkəzindən aşağıdadırsa, məsələn 4-5 nöqtələri, onda bu dayanıqsız tarazlıqdır. Bizdən amma gördüyünüz kimi nə istəyir? Dayanıqlını. Onda bizə nə lazımdır? Kütlə mərkəzindən yuxarıda olan nöqtələr. O da əlbəttə ki, hansıdır? 1 və 2, ona görə cavabımız da olacaq elə nə? D variantı 1 və 2. İndi gəlin baxaq 5-ci sualımıza. 5-də nə deyir bizə? Deyir ki, sürtünməsiz üfüqi müstəvidə qoyulmuş M, 2M və 3M kütləli 3 cisim uzanmayan və çəkisiz saplarla bir-birinə bağlanıb. M kütləli cisim F qüvvəsi ilə dartılır. Sapın T1 gərilmə qüvvəsi 20 Newton olarsa, T2 gərilmə qüvvəsini hesablayın. İndi gəlin baxaq uşaqlar. T1-i verib T2-ni istəyir. Deməli, T1-dən əvvəl neçə dənə cisim var? Baxın. Biri 2M kütləli cisimdir, biri də 3M kütləli cisimdir. Onda yazırıq. Biz bilirik ki, qüvvənin düsturu nədir? MA-dır. İndi burada neçə dənə cisimdən söhbət gedir? Artıq 2M və 3M, yəni 2 dənə cisimdən söhbət gedir. Ona görə nə yazıram? 2M plus 3M vurulsun A-ya. İndi keçdik eyni şəkildə bizdən nə istəyir? T2-ni. T2-dən əvvəl bəs yaxşı neçə dənə cisim var? Əlbəttə ki, T2-dən əvvəl yalnız 3M kütləli cisimimiz var. Onda yazdıq 3 MA. İndi uşaqlar, gəlin tərəf-tərəfə bölək. T1 bölünsün, T2 bərabərdir deməli. 5 MA bölünsün, 3 MA-ya. MA-lar gedəcək. Və bizə T1-in qiymətini vermişdi. 20-dir. T2-ni tapmalıyam. Bir digər tərəfdən bərabər olacaq nəyə? 3-də 5-ə. Buradan 5 T2 bərabərdir 60-a. T2 də bərabər oldu nəyə? 12 Newtona. Deməli də ikincinin gərilmə qüvvəsi nəyə bərabər imiş? 12 Newtona bərabər imiş. Gəlin baxaq indi 6-cı sualımıza. 6-da nə deyir bizim üçün uşaqlar? Deyir ki, verilmiş kütləli cismə təsir edən sabit F qüvvəsi hərəkət. Uşaqlar, hərəkət nədir? Sürət. Biz bilirik ki, fizikada hərəkəti xarakterizə edən kəmiyyət sürətdir. İndi F qüvvəsi sürətlə eyni istiqamətdədirsə, yəni sürət istiqamətində yönəlirsə, əlbəttə ki, bu necə hərəkət idi? Yeyinləşən. Çünki
Qüvvə və təcil əkiz xarakterə malikdir. Lap yaxşı, onu qüvvə kimi görməyin, təcil kimi görün. Təcil hərəkət istiqamətində olanda, V istiqamətində olanda nə demişdik? Bu bərabər yeyinləşən hərəkətdir. Eyni şeydə dəyişən heç nə yoxdur. İndi qüvvə əlbəttə ki, hərəkət istiqamətindədirsə, bərabər yeyinləşəndir. Hərəkətin əksi istiqamətindədirsə, bu olacaq bərabər yavaşlayan. Bir digər tərəfdən uşaqlar, nə deyir bizə? Hərəkət istiqamətinin əksinə yönəldikdə düz xətli bərabər sürətli, bir digər tərəfdən də nə qeyd edib? İstiqaməti perpendikulyar yönəldikdə çevrə üzrə bərabər sürətli hərəkət edir. Əlbəttə ki, perpendikulyar yönələndə biz bilirik ki, çevrə üzrə bərabər sürətli hərəkət edir. Gəlin göstərək. Məsələn, bu nöqtədə bizim sürətimizin istiqaməti saat əqrəbi boyunca fırlanırsa, təbii ki, necə yönəlir? Sağa doğru. Toxunan boyunca sağa. Qüvvə isə həmişə mərkəzə doğrudur. Gördüyünüz kimi qüvvədən sürət necə yönəldi bir-birinə? Perpendikulyar. Ona görə biz bunu ilə çevrə üzrə hərəkət kimi qəbul edirik. Yəni doğru cavabımız 1-dir, 4-dür, 1 də 6-dır. İndi gəlin keçək. Gəlir bizim burada hansı sualımız? Gəlir bizim 7-ci sualımız. İndi uşaqlar 7-də nə deyir bizə? Deyir ki, kütləsi 10 kiloqram olan cismi 0-2 saniyə arasında, 2-4 saniyə, 4-6 saniyə arasında nə qədər qüvvə təsir edir, onu soruşur. Bir digər tərəfdən bir də təcilini istəyir. Onda gəlin başlayaq da burada. Deməli uşaqlar, diqqət edin. 0-2 saniyə aralığında baxıram. Mənim qrafikimə görə hərəkət bərabər sürətli hərəkətdir. Bərabər sürətli hərəkət zamanında qüvvə, təcil həmişə nəyə bərabərdir? Əlbəttə ki, 0-a. Onda deməli, baxırıq. Qüvvə 0-a bərabərdir, 1-ə gələcək. Nə uşaqlar? Təbii ki, C variantı. Keçdik indi 2-4 saniyə aralığına. 2-4 saniyə aralığında mən baxıram ki, bizim qrafikimiz zaman oxundan uzaqlaşıb. Baxın, əgər zaman oxundan uzaqlaşırsa, təbii ki, bu necə hərəkətdir? Yeyinləşən. İndi bir digər tərəfdən uşaqlar burada bizə nəyi veribdir? Kütləni verib. Və bir digər tərəfdən bizdən nə istəyir? Qüvvəni. Onda mən qüvvəni tapmaq üçün, çünki qüvvənin düsturu nədir? Birinci onu yazım. Kütlə varsa, qüvvəni tapmaq üçün gərək birinci naməlum təcili tapım, ondan sonra gəlib qüvvəni tapa bilim. Onda 2-4 saniyə aralığındakı təcilimizi tapaq. A bərabərdir nədir? V çıx, V0 bölünsün T. İndi baxıram ki, son sürətimiz 12-dir. Başlanğıc isə neçə idi? 4 idi. Bir digər tərəfdən zaman isə 2-4 saniyə aralığı, yəni 2-dir. Onda 8-i 2-yə böləndə edəcək neçə? 4. İndi buradan qüvvəni tapaq. F bərabərdir. MA-ya kütləmiz 10 kiloqram idi. Deməli, təcili tapdıq 4. Onda qüvvəmiz nəyə bərabər imiş? 40 newtona. Yəni 2-yə gələcək A variantı. Keçdik indi 3-ə. 3-ə baxıram ki, artıq bizim qrafikimiz yavaşlayan hərəkətin qrafikinə uyğundur. Niyə görə? Çünki qrafik zaman oxuna yaxınlaşıb. İndi baxaq, burada yazaq 4-6 saniyə aralığı. İndi uşaqlar, eyni şəkildə gəlib mən birinci təcili tapım, ondan sonra qüvvəni tapa bilərik. A bərabərdir, V çıxılsın, V0 bölünsün T. Artıq baxıram ki, qrafik baxın 12-dən başladı, gəldi hara? Düz 0-a. Onda son sürət 0-dır. Başlanğıc sürət 12-dir. Zaman da 4-6 saniyə aralığı yenə 2-dir. Onda buradan tapdıq ki, təcilimiz nəyə bərabərdir uşaqlar? Təcilimiz -6-ya bərabərdir. İndi eyni qaydada gelib qüvvəni hesablayırıq. F bərabərdir MA, kütləni məsələnin şərtində vermişdi. 10 kiloqram. Qüvvəmizi tapdıq -6. Qüvvə nə oldu? -60 newton. Əlbəttə ki, gördüyünüz kimi məsələnin də şərtində hərəkətin əksinə yönəlməsini bildirərək bizə öncədən qeyd etmişdik ki, yəni bizim alacağımız cavab mənfidir. Onda deməli bu 60 newton B də gələcək 3-ə. Gəldik, deməli hansı qaldı cavablarımızda variantlar? Birincisi təcilin modulu 4 metr bölü saniyə kvadratı. Onu harda aldıq? 2-4 saniyə aralığında, yəni D gələcək 2-yə. Bir digər tərəfdən təcilin modulunun 6 metr bölü saniyə kvadrat olmuşdur. Onu bizə qeyd edib. Deməli, harda 4-6 saniyə aralığında. Görsünüz, modulu deyil. Yəni, mənfi alsaz belə əhəmiyyəti yoxdur. Bax, bu da bizim 7-ci sualımız idi. Yəni, 1-ə gələcək S, 2-yə AD, 3-ə isə gəldi BY. İndi uşaqlar, gəlin burada situasiyaya baxaq. Nə deyir bizə? Deyir ki, bircə taxtadan hazırlanmış qolları bərabər olan lingin bir qolunda bir vedrə moruq, digər qolunda isə tarazlıq yaranana qədər şəkər tozu doldurulmuş eyni vedrə var. Bölgə arasında məsafə bərabərdir. 8-də bizə qeyd edir ki, şəkərin və moruğun çəkiləri bərabərdirmi? Cavabınızı əsaslandırın. İndi məsələnin şərtində bizə ipucu sözlər verilmişdir. Baxın, nə deyir? Qolları bərabər olan, bir digər tərəfdən tarazlıq yaranana qədər, yəni tarazlıq müşahidə olunmalıdır. İndi bizə deyir ki, çəkilər, çəki nədir uşaqlar? Bir qüvvədir. Yəni, moruğun yaratdığı qüvvənin momenti ilə şəkərin yaratdığı qüvvənin momenti yaxud çəkisi bir-birinə nə olmalıdır? Bərabər. Çünki tarazlıq yenə qeyd edirəm, müşahidə olunub. Onda yazırıq.
M moruq bərabərdir nəyə? M şəkərə. İndi uşaqlar bir digər tərəfdən baxıram. Bizim bu dayağımızdan yaxud o fırlanma nöqtəsindən şəkərə kimidir qolumuz 2 damadır. Bir digər tərəfdən moruğa kimi. Və məsələnin şərtini onsuz da qeyd eləmişdik, qolları bərabərdir. Yazırıq onda. P vurulsun L, hətta bunu P moruq, L moruq bərabərdir yazırıq. P şəkər, L şəkər. İndi qollar bərabər idi uşaqlar. Ona görə getdi. Və buradan tapdıq ki, moruğun çəkisi ilə şəkərin çəkisi həqiqətən bir-birinə nədir? Bərabərdir. Onsuz da tarazlıq ödənirsə bərabər olmaqdan başqa şansı yox idi. İndi keçək deməli gəlir bizim 9-cu sualımız. 9-da nə deyir bizə? Deyir ki, əgər tarazlıq şəkər tözü olan vedrəni M nöqtəsindən asdıqda yaranarsa, deyir ki, deməli biz artıq tarazlığın yaranması üçün şəkər olan vedrəni gətirib burada M nöqtəsindən asmalıyıq. Bu zaman deyir ki, moruq və şəkərin çəkiləri arasında hansı münasibətlər doğrudur? İndi uşaqlar, gəlin baxaq. Deməli bu O nöqtəsindən moruğa kimi mənim qolum neçə idi? 2 idi. Onda yazırıq. P moruq vurulsun 2 bərabərdir. Bir digər tərəfdən artıq bizim gətirib şəkər tozumuzu M nöqtəsindən asırıqsa, deməli yazırıq P şəkər vurulsun, qolumuz fırlanma oxundan yaxud dayağımızdan bu şəkər tozu asılmış vedrəyə kimi nə qədər olacaq? 1. Onda buradan tapdıq ki, P şəkər bərabərdir nəyə? 2 P moruğa, yaxud da P moruq bərabərdir nəyə? P şəkər bölünsün 2-yə. Bu deməkdir ki, bizim deməli moruğumuzun artıq çəkisi şəkər tozu doldurulmuş vedrənin çəkisindən 2 dəfə kiçik qiymət aldı, yaxud şəkər tozu doldurulmuş vedrənin çəkisi moruğun çəkisindən 2 dəfə böyüdü. İkisi ilə də ifadə edə bilərsiniz, heç bir fərqi yoxdur. İndi gəlin keçək 10-cu sualımıza baxaq. 10-cu sualda nə deyir bizə? Deyir ki, birinci və ikinci halda lingin hazırlandığı taxtanın çəkisinin ölçməyə təsiri necədir? Uşaqlar, heç bir təsiri yoxdur. Niyə görə? Çünki baxırsınız ki, sizin, bax diqqət eləyin, fırlanma oxunuz düz elə dayaq nöqtəsində verilib. Və təbii ki, bizim fırlanma oxumuz dayaq nöqtəsində verildiyi üçün istər birinci halda, istər ikinci halda heç bir fərqi yoxdur, əhəmiyyət kəsb eləmir. Yəni, biz lingin hazırlandığı taxtanın çəkisini nəzərə almırıq. Yenə qeyd edirəm, səbəb nədir uşaqlar? Çünki taxtanın ağırlıq mərkəzi O nöqtəsindədir. Qurtardı, getdi. Bax, bu da bizim situasiyamızın izahı idi.